Bravo, məşhur Mary Band qrupu və Azərbaycana artıq səs saldı. Keçən dəfə Aygün Kəzmova burada olandan sonra mən sizi tanıdım, çox da sevdim. Uşaqlar, sizlər də xoş gəlmişsiniz. Belə bir məsəl var, deyirlər ki, ən ağır sınaqlar ən güclü insanları yetişdirir. Dəyərli dostlarımız, bu aralar təbii ki, evdə qalırıq. Bu aralar təbii ki, hər bir şeyə dözməliyik. Çünki bu bizim, hər birimizin təhlükəsliyimiz üçündür. Evdə qalırsınız, biz də sizə xoş bir istirahət təqdim edirik. Adı 5-də 5-dir proqramın. Aparıcısı mən Zaur Kamal və saat 19:00-da əyləncəmiz, şovumuz başlayır. Anonsa baxdınız, gördünüz də kimlərdir qonaqda. Görmənlər üçün qonaqlarımız kimlərdir? Gəlin bir xatırlatma edək. Axşamınız xeyir olsun, dəyərli dostlar. Bugünkü 5-də 5-ə od gəlir, alov gəlir, Tünzalə Ağayeva, Eyyub Yaqubov gəlir. Bugün hər şey yaxşı olacaq. Günləri saydım sənə şahdım əzizim. Bu möhtəşəm bir gəliş, konsert kimi bir veriliş, 5-də 5. Həftənin 5-ci günüdür. Cümənizlə mübarək olsun, dəyərli dostlarımız. Xoş bir istirahət hər birinizi dəvət edirik və hamı evdədir. Heç kim çöldə yoxdur. Ola bilər, icazə, buraxılış vərəqəsi olsun, bizi kim iş başında olsun. Amma 90% hamı bizə baxır və Xəzər ailəmizin televiziyası. Mən sizə keçən dəfə nə dedim? Dedim ki, Zaur Kamala bənd olun. Ona yox, gördünüz, getdi, tək qaldınız. Bugün məndən siz. Bir Zaur vəsf eləyin. Bayrağı oxşayırsınız, o tərəfə, bu tərəfə. O birisi müğənni gələndə məni pislik. Mənə necə edirdiniz? Hə? Keçən dəfə mənə necə? Yox, bunlar artıq... Gələrsiniz həftədə bir-iki dəfə bu cürə xoşuma gəlir. O birisini, məsələn, operatorlarımızdan yox. Prodüster, kimləri, hansı kimi deyək? Pələngi. Mən illə bu pisini. Hələ gördüm, fərq oldu. Səninlə mənim aramda. Dəyərli dostlar, bugün çox belə maraq doğuran bir efir və elə qonaqlarımızı çağırmışıq. Tez-tez efirlərə gələn deyirlər, amma bugün istədiyi onları dəvət edək və onlar da bizim istəyimizi yerə salmadılar. Biz dedik, gəlin. Bu dəqiqə hamı istəyir ki, onlar gəlsin, oxusunlar. Kimlər? Və sizin üçün çağırdığımız qonaqlardan ilk olaraq Tünzalə Ağayevanı dəvət edirəm. Azərbaycan Respublikasının xalq artistini xoş gəlib, səfa gətirib. Qurbanın olan güllər açır, fəsli bahadır. Bir laləyə bax, nərgizə bax, bir görün axımadır. Qurbanın olan güllər açır, fəsli bahadır. Bir laləyə bax, nərgizə bax, bir görün axımadır. Həsrətlilənir gəldiniz ön, fəsli yetişdi. Mən bir dam, məhsus biz, mən yenə qadır. Həsrətlilənir gəldiniz ön, fəsli yetişdi.
yolum bəs bu nişan daha bəsdim. Mən alqışlamıram. Ekran qarşısında milyonlarla tamaşaçılar alqışlayır sizi. Xoş gəlmisiniz. Xoş gördük. Kef əhvalınız necədir? Evdəki kimi. Evdəki kimi. Evdəki kimi. Gül çiçək sizin üçün dağ çiçəyimlə gedəndə aparacaqsınız. Çox sağ ol, sağ ol. Çox uşaqlar sizə salamlayıram. Bizi izləyən hamını xoş gördük evlərimizdə. Eyləşin. Harada oturum? Harada istəyirsə eyləşin. Deyirəm ki, Zahirə xanım, bayaq oxuyanda xatırlayıram o günləri. Gözümüzün önündə belə deyək, populyar oldunuz, sevildiniz. Bir də eşitdim əməkdar artist, bu yaxınlarda eşitdim xalq artist adını aldınız, yəni verildi o ad sizə. Layiq oldu sənə bu ad, valla bravo, illərlə əziyyət çəkdiniz və gözəl nəğmələrlə tamaşaçıları hayıl mayıl etdiniz və özünüzü sevdirdiniz xalqa bu cürə. Çox sağ ol, Zahur. Bax, deyirsən, əziyyət çəkdiniz. Əslində, insan peşəsini sevirsə, o peşən, heç bir peşə asan deyil, hamısı çətindir, amma o çətin əziyyət ağır mənasında deyil. İşimizdirsə, deməli, biz bunun əziyyətini də çəkməliyik, çətinliyi də olacaq. Təbii ki, qarşıda olan insan, cəmiyyət, dövlət bunu yüksək qiymətləndirəndə sənin qol qanadın daha böyüyür, daha ilhamlanırsan, daha çox işlər görmək istəyirsən. Ona görə də elə fürsətdən istifadə edib, məni, bax, həmin bu ad münasibət, öz doğum günümdə aldım da, bilirsən. Bilirəm, xəbərim var. Həm doğum günüm idi, iki qat mənim üçün bayram idi, hədiyə oldu. Fürsətdən istifadə edib, bir daha başda dövlət başçımız, bütün dövlətimiz və mənim fəaliyyətimə dəyər verən hamıya təşəkkür edirəm. Tünzalə Ağayeva, deyəndə ilk ağla nə gəlir? Bax, sənin ağına nə gəlir? Özün dinlədi, mən necə... Aha, yaylıq. Bəli. Bu neçə ilə oldu? Zaur, 2000-ci ildə başladıq bu, belə deyək, bu obrazın üstündə işləməyə. Düz 2004-də kimi də, yəni haradasa 4-5 il arası çəkdi. Deyirdilər ki, saçı yoxdur. Sonra dedilər, qulaqları deyəsən yekədir. Aa, doğrudan. Hə, yəni əfsanələr gəzirdi haqqımda. Kim bağlayırdı o örpəyi başınıza? Birinci... Yaylığı, belə deyək. Belə deyək də, bu örpəyin iki müəllifi var. Birinci başda... Çox gözəl rəssam və modelyer Zümrüt Mirzəliyeva. Həm mən uşaqlıqdan rəfiqəm olub. Biz bir yerdə böyümüşük. Zümrüdün gözəl anası Nəzakət xan mənim riyaziyyat müəlliməm olub. Və qismət elə gətirdi ki, biz artıq Bakıda bir yerdə işlədik və o ideyanın üstündə duran da bizim Yalçın müəllim Cabbarov olub ki. Yalçın, köhnə illərə qayıdırıq. Nəzakət xanım adlı bir dənə xanım onu göndərdi sizə. Bunu efirdə başınıza bağlayacaqsınız və keçmiş illərə bir nəzər salacaq. Olarmı? Etiraz etməsəniz. Olar, olar, olar. Bir baxaq o günlərə. Pozulsa da eybi yox, deyiniyək. Necə? Deyirəm ki, kioskam pozulsa da eybi yox. Yox, saçınız. Nə qəşəyin şaldı bu belə. O vaxtlar necə onu bağlamışdınız? Telefonla kömək edəyim istəyirsiniz. Nə deyir prodüs servis? Eşitmə. Bağlamasın. Deyir ki, verişin axırında. Niyə saç uçmayacaq? Narahat olmuyor. Uçmayacaq. Heç uçmayacaq saç. Mən adətən, deməli, bu indi şart kimidir. Siz onu necə bağlayırdınız? Mən bağladığım belə uzun sov olmurdu. Daha qısa olurdu. Çünki biz onu 3 gün eləyib bağlayırdı. Eləyin onu görək. Yox, indi bunu alınmayacaq. Çünki bu forması elə deyil. 3 gün o görək bir nətər eləyirik. Yaxşı, mən indi... Evdə bağlayırsınız ümumiyyətlə? Evdə, indi hə, indi könlümə düşən, nəsə bu şal əmənim sözümə. Gətir, görüm kameranı. Aha. Xanıma yaraşır da, örpək.
köhnə illərə xatırlatmaq üçün bir musiqi fragmentini təqdim edirik. Hazırdır mı dostlar? Sevdi can səni. Görək nə olacaq? Neçə il bundan öncə? Xalq mahnıları oxuduğum repertuarı seçiblər, deyəsən. Mən bunları radioda vaxtında verirdim, təqdim edirdim. Birdən-birdə oxunuş tərziniz çox dəyişdi, Tünzalə xanım. Kim elə dedi, kim nə dedi? Ay, sağ ol, sağ ol, Qudur. Özümüzü pariyatqaya salıq. Çox sağ ol. Neçə ildən sonra dəyişdiniz? Tam olaraq oxuma tərziniz. İndi sən bilirsən ki, mən həm müəllifəm. Aha. Amma indi səslənən mahnılar bizim həm xalq, aşıq mahnılarımız, bəstəkar mahnılarımız idi. Belə isə mən həmişə öz mahnılarımın bəstəkarı olmuşam. Həm də ki, axtarırdım səsimi daha diapazonumu böyütməyə. Yəni, estrada vokal məktəbi axtarmışam. Kimin neçənci il idi? Yadımdan çıxdı. Bir xeylaq olar. Hə, xeylaq var. Mən gəlmişəm radio 98-ci ildə, siz də onda 98-də fəaliyyət göstərirdiniz? Yox. 2000-ci ildə. 2000-ci ildə. Yadımda ilk dəfə radio efirinə sizi dəvət edəndə. Onda bu səbkidə mahnılar oxuyurdunuz. Allah o dünyasını versin, yeri cənnətli olsun. Bugün eşitdim doğrudan da. Tünzalə xanım atası həmişə mənim radio efirmə qulaq asardı. Hər dəfə Tünzalə xanımı... Mən atasının adı ilə elan edirdim, müəllərim əksəriyyətini. Dedim ki, Qabil dayının qızı Tünzalə xanım oxuyacaq. Yəni, bu bir tərz idi o vaxtlar. Onda da o sevinirdi, həmişə maşında olurdu, qulaq asırdı. Hətta Tünzalə xanım da bir-iki dəfə demişdi ki, atam o cürə təqdim edəndə çox sevinirdi, çox ürəklənirdi. Bayaq eşitdim, deyir ki, iki il bundan öncə dünyasını dəyişib, Allah rəhmət eləsin. Çox sağ olun, amin, ölənləriniz rəhmət. Və papa doğrudan sənin ayrıca bir... Dinləyicin olub. Dinləyicim olub, bilirəm. Yəni ki, ümumiyyətlə, bilirsən, Zaur, səni sevənlər hansı cəhətlərindən birini deyəcəm. Yəni, biri var ki, mən indi elə bilirlər ki, sadəcə mən efirdə belə danışıram, mən elə evdə də belə danışıram. Hərdən deyilək, Tünzar, elə bir intervyu verirsən. Danışıq tərzim budur. Yəni, nəyə demək istəyirəm ki, sən... İnsanlara çox yaxın dildə danışırsan. Xalqın dilində. Hə, xalqın dilində danışırsan. Hə, nəsə deyirlər ki, burada nəsə baş verir. Bu şalı dedim ki, vermiş. Saç gözəldir, valla, nə dedin? Bilmirəm, orada nəsə izləyirlər. Bu nə baxın özünüzə? Hə, Rozi, heç nə görmürəm. Əladır, gözəldir. Heç bir şey görmürəm. Qəşəkdir. Elə deyir, nəyimiz var, odur da. Siz gözəl xanımsınız və gözəl nəğmələriniz var və bugün də şərəf verdiniz, buradasınız. Nəhayət gəldim, çıxdım. Çox sağ ol, minnətdarım. Biz dekabrdan danışırdıq. Xoş oldu, hə, dedik, tədbirlər var. Dekabrdan danışırdıq. Uzandı, gəldi, bugünə xoş oldu. Heç ağlımıza gələrdim ki, biz tamamən həyatımız dəyişəcək. Doğrudan. Evlərimizdə oturacaq, həyat bir anlıq bütün dünya üzündə durar. Bu bilsən nə deməkdir? Bu o deməkdir ki, hər an hər şey baş verə bilər, heç kim heç nədən sığortalanmayıb. Önəmli olan bizim davranışlarımızdır. Önəmli olan, bəli, bugünümüzə dəyər verməmiz, sabahımızı anlamağımız. Yəni, insan nə halı olur olsun, özünü itirmirsə, bax, bu çox önəmlidir. Yəni, fiziki biz bir-birimizdən uzaq düşə bilirik. Amma sevgini heç kim, belə deyək də, dəyişmir, atmiyyət eləmir, heç kim ləğv eləmir. Orada məsafə artıq bilinmir, elə sevirsən və salam birbaşa. İndi bizim də ona sevgimiz var, xalqın da o gözəl sənətkara sevgisi var, yuxarıdan düşür, aşağıdan gəlir. Xalq aristi, Eyüb Yaqubov gəlir, xoş gəlib. Ay, Eyüb bəy, səfa gətirmişsiniz. We'll be right back.
Hoş gelmişsiniz Eyüp Bey. Sağ ol. Necəsən Eyüp Bey? Sağ ol, sağ ol. Sen necəsən? Sən öyrəşə bilirsən boş studiyaya, bir dənə alqış alır. Alqışsız ümumiyyətlə biz də çətinlik çəkirik Eyüp Bey. Tamaşaçı yoxdur. Eyüp yoxdur, deyir ki o... Mikrofonu yaxın tutun biraz zəhmət olmasa. Deyirəm ki, hə, əlbəttə ki adam öyrəşməyib də bu. Həmişə burada auditoriya olurdular, alqışlayırdılar. Belə. Amma evi yoxdur, deyir, necə deyirlər, söz var, deyir, pis günün ömrü az olar. Az olar, bu da, inşallah. Bu da bir imtihandır da, bizim imtihanımızdır. Bəli. Bu inşallah, mən düşünürəm ki, bu imtihandan ləyaqətlə çıxarıq, Allah qoysa, inşallah. Və hamıya da arzu edirəm ki, nikbin olaq, yəni ruhdan düşməyək, inşallah yaxşı olacaq. Bu daha da bizi, yəni biraz da özümüzü toparlamağı məcbur edir də bu hadisə. Yani inşallah daha da yaxşı olacaq. Bir-birimizin qədrini daha çox biləcəyik. Hər şeyin və hər kəsin qədrini daha çox biləcəyik. İntizardayıq bu günləri sevdiyimiz, istədiyimiz insanlara həsrətimiz var içimizdə. Yəni, o, inşallah, amma bu ona həm də çox yaxşıdır ki, doğrudan da hər şeyi safşürü edirsən. Yoxsa sən bugünkü bugün həyatın ritmi çox belə... Hər şey yaxşı olsa o da nədir? O? Hə də, həyatın mənası olmaz. Hə, bugünkü həyatın ritmi olsa da belə idi ki, hər qaça-qaç, belə... Evdən uzaq düşmək. Ömür boyu son vaxtlar hamımız eyni şikayət edirdik ki, evdə olmuram, evə ancaq yatmağa gəlirəm. Uşaqlar özümüzü görmür, valla. Uşaqlar özümüzü görmür. İndi, əməli, indi uşaqlar deyir ki, ana, evdən eşiyə çıxsa, işə getdən doğlar. O bir şəkil paylaşmışlar, pişik qafının ağzında bir, no, uyditi, jıvına, botu. Pişik ev yerlərini yalmak ki, çıxın gedin işədən doğlar. Eyüp bəy, bilirsiniz ki, mən radio aparıcısıyam. Neçə illərdir ki, radioda müğənnilərin mahnılarını təqdim edirəm. Təqdim etməsəm, bəzi müğənnilər var idi, bir 6-7 dənə, elə bir ki, Eyüp Yaqubov oxuyurdu. Buy. Amma valla, amma son dönəmdə artıq aid edə bilirəm ki, bir dənə Eyübümüz var da, vəssalam, amma bizlər yollarını tapdılar. İndi biz necə deyək, bu da, Zahur qardaş, təbiidir də, hər kəs həmişə, kimisə, cavanlar, gənclər, kiməsə bənzədirlər, sonra vaxt zaman keçir, hər kəsən öz yolunu tapır, bu da təbiidir. Yəni, bu, şansonu bu dəqiqə Azərbaycanda sevdirən siz oldunuz yəni çox, yoxsa necə? Yox, ümumiyyətlə şanson biz, bu çox şeyi əhatə edir özündə. Şanson, çox deyəndə, şaxəlidir. Çox şaxəlidir, bəli. Şanson deyəndə bütün estradanın, bütün zailənin də öz janrında. O, yəni, məsəl üçün Mirzə Babayev, Oqtay Ağayev, Akif İslamzadə və s. də. Və burada bizim də deməli
Elçin İmanovla xüsusilə bərabər işlədiyimiz o mövzular ki var. O da şansonun bir hissəsidir də. Bakı şəhər folkloru adlanır. Satirik yəni mahnılar. Mən onu demək istədim ki, bu mahnılarında son indiki oxuduğunda da çox maraqlı və sağlam və gözəl pozitiv satira var. Yəni tənqid var. Bu da olmalıdır. Bu da olmalıdır. Musiqi janrında belə bir şey olması mənə çox zövq verir. Və ağıllı adamlar onu başa düşürlər. Yəni o mesajı alırlar da belə deyək. Mən elə başa düşürəm Eyüb bəyi sevməyən yoxdur. Hamı sevir. Bəli. Valla. Mən də razıyam. Balasından böyüyə hamı sevir. Xoşbəxt müğənnisiz. Allaha çox şükür. Çox sevindim. Mən mənə elə gəlir ki, bu ondan elə gəlir ki, bu neçə istiqamətdə, yəni bir neçə janrda ifalar elədiyimə görə, xüsusilə də bu mahnılar ki var, məsəl üçün bayaq oxudum, Savetski, nə bilim, sonra Qarabağ, Bayıl var və s. Sonra o Bakı axıb bir çox beynəlmilər şəhər olub da, rus dilində də mahnılar çox var. Yəni, orada çox sadə və cəmaat, insanlara çox yaxın dildə, ona görə də o tərzdə və bir şey deyəcək, burada da çox böyük bir məharət tələb edir ki, məsəl üçün bəstəkarım Elçin İmanov çox belə ustalıqla o sadə dildə o bayaqlar Tünzərə xanım dediyi kimi məsəl üçün tənqid elə şeylər var ki tənqid eləyəsi şeylər var ki onları məhz yumor vasitəsilə, satira vasitəsilə demək olur. Ki, nəinki durub belə ciddi, nəsə... Birdən başa demək. Başlayasan belə öyüd nəsiyyət verməyə belə biraz. Amma ona görə də... Amma var olun, çox sağ olun ki, bu cürə gözəl ifalar təqdim edirsiniz. Tünzəli xanıma bir dənə sualım olacaq. Tünzəli xanım, çox şeyə konservativ yanaşırsınız. Bu nədən irəli gəlir sizcə? Məsəl üçün nəyə? Məsələn, belə deyək də, adi bir musiqinin ritmi... Oxunuş tərzində, nə bilim, musiqlərin seçimində və s. və əlaxır, hər efrə getmək. Verişlərin seçimində, onun dərdi var, onun dərdi var. Verişlərin seçimində, onun dərdi var. Deyir ki, nətər olur, sən dekabrdan bu yana, mənə hədiyə bilməmsən. Deməli, Yalçınla Zaur telefonla danışırlar. Zaur deyir ki, Allah haqqı heç kim olmayacaq. Bir Eyyubu, bir sən, Yalçını bir. Hə, deməli, bir Eyyub olacaq, bir Tünzalə, bir dənə də xaişim var, Zaur. Deyir, hə, bax, bax, heç kim yox. Yaxşı, demə onu, demə, yaxşı, sakit ol. O adamın adını demə, ona bax, yazsın oradan. Yox, yox, başqa adam çəkməyəcək. Demə, demə, Tünzalə xanımdan gözəl bir ifa gəlir, hədiyə mahnısı istəyirəm, dostlar. Yalçın, hədiyə mahnısı istəyirəm, mənim ən çox xoşladığım mahnıdır. Zaur, hamı səndən qorxur, deyirsən, sən məndən qorxur. Demə, sonra nəsə olacaq, mənə zəng eləyəcəklər. Hədiyə mahnısı gəlsin, dostlar, no? Hədiyəni istəyirəm, valla. Hədiyə olacaq. İndi Böyük Hüseyin Cavidin şeirinə ki, gözəl təsadüf oldu, təsadüf də deyilik. Eyyub hara gedirsə, özü ilə Mikail Müşfiq Hüseyin Cavid ruhunu daşıyır. O atmosferanı yaradır. Və bir də görəm ki, Yalçın işarət edir ki, mənə istək gəlir. Yəqin tamaşaçılarımızdan hər halda istək gəlir ki, Gülbaharı istəyirlər və mənim çox gözəl yeri var. Amma hədiyəni də oxuyacaqsınız. Oxuyacam əlbəttə. Buyurun, gəlsin, sözü gedir. Bura gəlmişəmsə, deməli, bütün sözlərimi yerinə yetirir. Alqışlayaq, Tünzalə xanım ya. Çox sağ olun, çox sağ olun. Sıxılma, söylə
sevdiğin kimdi? Kuzum, en çok sevdiğim ilkin Allah. Yeri göğün insanlar helgeyler. Sonra kimler? Onun gönderdiği elçiler. Başka sevdiklerin nasıl yok mu var? Kimdir onlar? Kimdir onlar? Sağ olun Tünzalə xanım. Bəli, ən gözəl sevgi buradan başlayır. Allah sevgisi, Allahın yaratdıqlarına sevgi və doğrudan da ailəmiz. Bax, bugün deyirik ki, evlərimizdə qalaq, evimizdə oturaq. Hər zaman şikayət, vaxtdan şikayət etmişik ki, evə vaxtımız yoxdur. Amma bugün Allahın hikmətidir. Çox maraqlı bir hadisələr baş verir ki, hadisə sənə özü deyir ki, evdə otur. Bəlkə evində daha çox sən ağıllanarsan, daha çox müdrikləşərsən, daha çox həyatdan dərs alarsan, heç yerə qaçma. Qaçmağın, doğrudan da bu dönəmdə çox fikirləşirsən ki, insan hər zaman harasa qaçır. İnsan hər zaman tələsir. Amma bir gözə görünməz bir virus, biz gözə görünməz, yəni insan gözü anlamır o nədir. Biz təsəvvürümüz yoxdur və heç kim buna hazır deyil. Düşməni görürsən, bilirsən bu düşməni, bu virusu görmürsən, gözünlə görmürsən. Sanki burada fərqli siqnallar da var. Təkcə biz bugün, bəli, epidemiyanın çoxalmaması üçün hamımız özümüzü təcrid etməliyik. Bu bir mənalıdır, bu çox vacibdir, bu çox vacib məsələdir, buna bir qaydacıyıq. Bunun digər hikmətləri də var ki, bundan nə götürəcəyik özümüzə? Bax, bu oturaq, deyir, o papağımızı qoyaq qarşımıza və çox şey fikirləşək. Dostlar, bugün bəstəkar, şairə, xanım İsmail qızın adı günüdür, telefon xəttindədir. Nə gözəl, nə gözəl. Xanım, axşamınız xeyr olsun. Axşamınız xeyr olsun. Ad gününüzü təbrik edirik. Happy birthday to you, happy birthday to you, happy birthday dear xanım. Happy birthday to you. Mən elə gəlir ki, xanım İsmail qızı təbii ki, təbriklər çox qəbul edərdi bugün, amma ən gözəl təbrik bu oldu. Estağfurullah, çox təbrik edirik. Mən orada studiyada əyləşən iki gözəl sənətkarı da salamlayıram. Sevdiyim həm insanlığını, həm şəxsiyyətini, həm sənətini sevdiyim Tünzalə Ağayeva və Əyyub Yaqubovu salamlayıram. Və bütün tamaşaçıları salamlayıram, təşəkkür edirəm. Belə təbrikə görə, hə, çox gözəl təbrik oldu. Doğrudan da özəl bir təbrik oldu. Xanım, necə qeyd edirsiniz ad gününüzü?
Ad günümü mən evdə, qəşəng evdə qal kampaniyasına qoşularaq, oturmuşam evdə, heç kim yoxdur, bir həyat yoldaşındır, bir də mən. Belə qeyd edirəm. Ən gözəl elə, budur, xanım. Sizə can sağlığı arzuluyuruq, əziz xanım, sizə can sağlığı, gözəllik, o qəlbinizin, o qəlbinizdən tökülən hər zaman gözəl duyğular elə həyatınıza birinci növbədə gözəllik gətirsin. Canınız sağlam olsun, yeni yaşınız mübarək və həyatda Allah elə eləsin ki, həmişə sevdiyiniz insanlar sizin həyatınızda olsun, yanınızda olsun, evinizdə olsun. Amin. Mən də sizi ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Ürəyimizdə nə arzularınız var, Allah sizə qismət eləsin. Nəsib eləsin və həmişə daha yenə də yaradıcılıqda da yeni uğurlar, müvəffəqiyyətlər arzulayıram sizə. Eşq olsun sizə, var olun, sağ olun. Təşəkkür edirəm, çox sağ olun, var olun. Mən də arzu edirəm ki, bu bəla tezliklə soğuşsun, bütün dünyanı, bütün bəşəriyyəti azad buraxsın. Xalqımızın üzərindən çəkilib geçsin bu bəla. Və bugün mən özümə nə arzu edirəmsə, xalqımıza da onu arzu edirəm. Sağlamlıq, sağlam həyat arzu edirəm və istərdim ki, sevgimizi bir-birimizə, bir-birimizdən uzaq durmaqla göstərək. Çünki sonra birləşərik inşallah. İnşallah. Xanım, bir şey sual vermək istəyirəm. Həyat yoldaşınız və yaxud öz-özünüzə fikirləşdinizmi? Kaş belə olmayaydı, ad günü filan yerdə dostların, qohumların əhatəsində keçirərdim. Yox, açıqı mən bir şey deyim. Siz mən heç belə təmtəraqlı ad günləri keçirtməyi sevmirəm. Elə xüsusda ki, son vaxtlarda. İnsan ocağın gənclik illərində daha çox belə təmtəraqlı ad günləri keçirtməyi sevirik. Amma indi belə, elə özümüz onsuz da mən daha çox yoldaşım, mən də nəvələrim, qızım, bax belə dar çərçivədə oturub sadəcə ünsiyyət qururuq. Ən gözəli elə budur, Bilirsiniz, necədir, elə hər günü ad günüdür. İnsan əgər hər gün gözünü açıb bu dünyaya, yenidən göz aça bilirsə, oyana bilirsə, səhərə açılırsa, elə hər günümüz doğum günüdür. Onun fərqi yoxdur. Sadəcə bizim sənədimizdə o dünyaya gələn tarix yazılıb da, onu belə qeyd eləmək istəyirik güya. Ad gününüz mübarək olsun. Telefon xəttində bəstəkarımız şairə Gözəl xanım, İsmail qızı idi. Ad gününü təbrik etdik. Mən deyim ki, şairəmizin çox gözəl, müdrik söz oldu. Doğrudan da hər günümüz, əgər biz hər gün salamat ayaq üstə dura biliriksə, günəşə baxa biliriksə, hər şey evimizdədir. Yəni, evimizin içidirsə, yaxınlarımız, əzlərimiz yanımızdadırsa, bu elə doğum günüdür. Doğrudan, elə bir təzədən dünyaya gəlirik. Hər gün yeni doğulur. Qısara var, reklamlara bağlanaq, sonra Eyüb müəllimdən Ağa Natiqi eşitəcəyə. Filmdə mən oynamışam. Qısara.
Bravo. Ən xoşuma gələn ifalarınızdan biri də bu ifadır. Ağa Natiq mahnısı. Mən kino yaradıcılığımda. Bu mahnı rolu böyük də. Bu mahnı, bu filmin rolu var da. Yəni, mən artıq bu filmdə nəhayət ki, aktrisa kimi oldum. Buradan Cabiri və Tahiri, əziz qardaşlarımızı salamlayırıq. Mən demək olar ki, tez-tez Cabirlə telefon danışıq aparım. Cabirin inşallah yaxında layihəsi olacaq, həkimlərimizə həsr eləyib. Nə gözəl. Orada da bir balaca töhfəmizi verə bildik, şükür Allaha. Yəni, Anatik filmi, artıq ikinci filmə də çəkildim. Mənim üçün çox doğma bir... Filmə də marağız var, ha? Filmlərə daha doğrusu. Biraz da hərəsindən bir 15 dəqiqə. Komik filmlərə tragedi olsun... Drama olsun, yoxsa necə? Komediyanı çox sevirəm. İndi hələ özümü zaur sınamamışam axı belə əməli başlı bir aktrisa kimi. Amma aktrisa kimi fəaliyyət göstərmək istəyirsiniz. Bir də bir şey işdim, o vaxtlar... Görsəm ki, müğənnilikdən heç nə çıxmayacaq. Keçəcək sizə ora. Dünzara xan, qabalar dediniz ki, bir dənə qızınız, bir övladınız var, qız övladınız. Elə həmişə də var da. Kimyaçı, bir övladınız var. Kimyaçı olmaq istəyirdi. Amma son vaxtlar eşitmiş, amma aparıcı olmaq istəyir. Ay, da zaur, mən məhətlər qaldım. Sən əməli başda çox yaz. Radio efirində olmuşsunuz, neçə də efirlərdə, televiziya efirlərimiz olmuşsunuz. Qabalar kimyaçı, indi isə aparıcı olmaq istəyir. Yo, indi belə deyək də, indi ümumiyyətlə Communication Design iletim tasarımcısını oxuyur İstanbulda, Bağçaşəhər Universitetində, həm də ki, universitetin radio aparıcılarından biridir. Nə gözəl. Universitetin minlərlə tələbəsi var. Gəlir, onda kadr var. Hə, özü həvəs göstərib. Özü həvəs, heç mənim ağlıma gəlmirdi. Öz otaq yoldaşı ilə, rəfiqəsi ilə, Gülnur ilə bir yerdə, bir də görürəm ki, layihə. Neçə yaşı var? Təklif aparıblar. Fidano artıq 21 yaşındadır. Maşallah. Maşallah, bütün bağlarımızı qorusun. Allah saxlasın hamısını. Və bir gün mənə zəngir ki, mama xəbərim var, mən radioya, həftədə iki dəfə radioya, yox, həftədə bir dəfə, dördüncü günlər, axşam vaxtı, Bağçaşəhər Universitet radiosunu açsan, sən də dinləyə bilərsən. Azərbaycan tamaşaçıları bu yaxınlarda tezliklə Tünzalə xanımın qızı ekranların hansısa birində aparıcılıq etsə, buna da türklər demişkən şaşırmayın. Şaşırmayın, hə. Bir şey də soruşayım. Bəli, bəli, çox sağ olun. Özünüzü hitmaker adlandırmışsınız. Bu nə məsələdir? Buna indi cavab verəcəksiniz, hələ gözləyin. Demişəm, aha, nə var orada, nə var orada, canlı açmışsın. İndi Azərbaycan Respublikası xalq artisti Teymur Əminin 81 yaşı tamam olur bugün. Oy, nə gözəl. Əmi, salam mələki, hər vaxtınız xeyr olsun. Necəsiz, nə var, nə yox? Səlam. Səs haradan biraz səsi verək? Əmi. Sağ olun, Zahur müəllim, sağ olun. 81 yaşınız necə gedir, necə keçirirsiniz? Maşallah. Hər şirday, neynəyək, Allah bu koronanın inşallah ölkəmizdən rədd eləsin, inşallah. Keçən il siz orada, burada keçirdiniz 5-5-də, gələn ildə Allah qoysa burada keçirdəsiniz yenə. Bugün Tüzalə Ağayeva, xalq artistimiz, Eyüb Yaqubov, xalq artistimiz buradadılar. Biz Teymur əmini çox istəyirik, təbrik edin. Hər ikisi bir ata kimi Azərbaycanımızın ən popüler xalq artistləri diyorlar. Hərəsinin öz yolu vardı. Amma Tünzalə xanımın Asəf Zeynalının bir əsərini oxuyub. Mühür qoyub ona. Düzdür. Keçmişdəki oxuyanlar bülbülə qədər oxumuşlar. Amma dövrünün ən gözəl oxuyanı canın qoyub o əsər üstə. Ölkəmin. Can, əmi, 81 yaşınızı kimlərlə qeyd edirsiniz evdə? Mən Allah qoysa, inşallah bu günləri heç kimi icazə verməmişəm. Bir dənə qızım buradadır, Ümeyrə qızım, müəllimə. O buradadır, onun telefonu ilə də danışıram sizlə. Deməli, mən həmişə riayət eləmişəm dövlət başçımızın sözlərinə və çünki Allah Tala deyir, əvvəl yerdəki dövlət başçısının sözlərindən qulaq asın, sonra mənim. Ona görə riayət edib, evdən çıxmıram qırağa və güvənirəm həkimlərə. Həkimlər də ki, maşallah olsun, fəal iştirak edir. Əmi, oxumaq istəyirsiniz, nə sonra səs gəlir. Nəsə, kefinizdən nəsə keçir. Xırda bir dənə zim-zim eləyin də, tamaşaçılarımız üçün. Bir azıma.
hastaya şefasan, hastaya cansan, sen ne kaygı çeşsen, ne mehribansan, yapan ne bizleri oyadan hekim. Can əmi, can, həkimlərə oxuyur. Efir, efir. Arı əllərin, dillərdə hey gəzir xoş əməllərin, demirəm nəğməsən, qəzəlsən həkim, bütün gözəllərdən gözəlsən həkim, koronavirusa çarə tapasan həkim, koronavirusun başını əzəsən həkim. Söz deməyə əminin həvəsi var, bülbüllərin daima nəfəsi var, beşdə beşin hər yerdə sədası var, Zahur Kemal beşdə beşin, Zahur Kemal beşdə beşin bugün olsun. Koronavirüs halkımızdan rədd olsun, koronavirüs ölkəmizdən rədd olsun. Əmi çox sağ olun, minnətdaram. Əmi çox sağ olun. Əmi ad gününü evdə qeyd edir, hamı bu dəqiqə evdədir. Dostlar. Yağur, mən də, biz də Eyyub'la qoşuluruq təbriklərə. Teymur əmiyə can sağlığı arzuluyuruq. Çox sağ olsun. Maşallah, gümrahkar. 81 yaşı. Bizə də qismət eləsin Allah. Görək o yaşa gəlib çata biləcəyik mi? Versin, hə? Bax, bu məsələ budur. Görək gəlib çata biləcəyik mi Eyyub bəy, ha? İnşallah, amma maşallah, deyirəm, doğrudan da Tüncarə demişkən, maşallah, yaxşı qalıb. Deməli, həqiqətən də çox gözəl sənətkarlarımızdan biridir ki, qalıb indi canlı karifeylərimizdən biridir. Allah canını sağ eləsin. Mən bu yaxında köhnə, deməli, bir film konsert vardı. O baxdım, Teymur əmi orada ifa edirdi. O qədər gözəl də, bir daha belə məftun oldum ona ki, dedim, bu həqiqi əsr gözəl sənətkar, böyük sənətkarlarından biridir. Allah canını sağ eləsin. Ürəkdən bir daha biz hamımız təbrik edirik. Can sağlığı, can sağlığı. Allah sizi var eləsin. Minnətdaram. Sualma cavab. Hitmaker. Deyirlər ki, nə bacarsınız, nə bacarsınız. Deyirəm ki, hitdən başqa heç nə bacarmıram. Yəni, nə olur, nə oxuyursunuz, hamısı hit olur, Tüzalə xanım. Bilirsən, bu tamaşaçıların hesabını olur. Mən zövq sahibi ola bilərəm, ürəyimdən çox şey gəlir, amma sənəti yaşadan kimlərdir? Tamaşaçılar. Musiqini yaşadan, mahnıları, biz sevdiyimiz mahnılar bizim içimizdə yaşamasa, harada başqa yaşayacaq? Mahnıların başqa yaşanacaq yeri yoxdur. O rəftə yaşaya bilməz, diskin içində yaşaya bilməz. Salma cavab verin, nə oxuyursamız xitə çevrilir? İndi elə çıxır da. 99%, elə mən sevdiyim mahnı gəlir sırada hədiyə mahnısı. Sənə hədiyə göndərdim, olsun da, olsun. Gəlsin ifa. Çox saylı tamaşaçılarımızın elə mənim də xayişimlə oxuyacaq Tüncalə Ağayeva. Dalgaları elin
çalırsınız. Bir de gidek. Eşkimi sana hediye gönderdim. Ulduzlarla bezedim. İlk defa görüşende möhtəşəm, möhtəşəm. Çox sağ olun. Dostlar, bugün bu gecə gözəl bir gecədir. Mən Instagram səhifəsi Zaur Kamala şəkil qoyduq, üçlükdə bir şəkil. Və dedik ki, bu dəyərli müğənnilərimizdən hansı mahnıları eşitmək istəyirsiniz? Eyüb bəyə bir sifariş var. Papuqay istəyirlər. Hə, qısaradan sonra, reklamlardan sonra eşidəcəksiniz dostlar. Keçək reklamlara. Səsimə səs verər buludlu göylər Küləklər dərdimi təsəlli eylər Zaman dayan keçməz yolunu eylər Sənlə uzaqlarda, uzaqlarda Fikrimi göylərə aparar Bu geniş dünyada ruhum üçün dar Yağar yüreğinə narın yağışlar Səndən uzaqlarda, uzaqlarda Uzaqda, uzaqda, səndən uzaqda Sözlerim uzakta, uzakta, senden uzakta, sonsuz bir denizde iter izlerim. Uzakta, uzakta, senden uzakta, göyleri körelder, yürek sözlerim uzakta. Təsəlli taparam dənizlə aylar Səni səsləyərəm aylar, araylar Səndən uzaqlarda, uzaqlarda Fikrimi göylərə aparar quşlar Bu geniş dünyada Ruhum üçün dar Yağar ürəyinə narın yağışlar Səndən uzaqlarda, uzaqlarda Uzaqda, uzaqda Səndən uzaqda Göyləri körəldər Ürək sözləri Sonsuz bir denizde iter izlerim Uzakta, uzakta, senden uzakta Göyleri körelder, yürek sözlerim Uzakta, uzakta, senden uzakta Sonsuz bir denizde iter İzlerim
Yox, müəllim. Uzaqda olan çox kəslər var, vətəndən uzaqda olan. Bəli, bəli. Biz bir-birimizdən uzaqıq. Ay, sağ olun. Bir metrə distansa, xahiş edirəm. Söz musiqisi kimindir mahnının gözəl ifadə? Bu musiqisi Nadir Əzimovundur. Nadir Əzimovun. Deməli, belə olub ki, Nadir Əzimovun həyat yoldaşı Lara xanım Türkiyəyə gedib neçə, haradasa bir 20 gün bundan qabaq. Qalıb orada. Elə oldu ki, yollar bağlandı. Bu yerinə düşər. Koronavirusa görə Lara qaldı orada. İndi Nadir də onun həsrətindədir. Onun mahnısı da ona görə də düşündü ki... Eyüb bəy. Bu, indi Nadir oturub evdə yazıq bu saat bəlkə də indi ürəyi parça var. Təzə mahnıdır. Yox, çoxdan. Yox, həsr edir. Ümumiyyətlə, bu iki şəxsə həsr olunur. Gəlin bura görüm. Bir konfet gətirdi. Gəlin, gəlin bura, gəlin bura. Tünsalə xanım, bir konfet çox ləzzətli. Bayaq yedim. Bir, iki, üç. Eyfa, gəlin, siz də dadına baxın. Çox gözəl. Burada millətin bu... Bəh, çox sağ olun. Cəmatın bu ştahını uşaqlar mən bağışlayın. Uşaqlara da verək də. Hə, verək, konuşma. Yəni, ona görə deyirəm, birdən siz... Sən nəfəs aləti sən. Orada əmələ gəlir. Elə hamınız nəfəs aləti siz olmaz. Nuş olsun, Zaur, nuş olsun. Sevməli adlı. Sevməli. Sevməli. Sevməli, bay Tünzali. Ha, hər şey. Həyatda nə eləyirsən, eşqlə elə, sevgi ilə elə. Yəni, bunun adını elə qoyduq ki... Çox tazlı uşaqlar. Sən indi fıstıqlı yeyirsən. Neçə cürədir çeşidləri? Dörd cürədir. Bu 8 dənəli, 8, bu qutunun içində 8 dənə kanlı. Artıq biznes leydi. Müğənnikdən kənar. Bunu necə biz sifariş edə bilərik? Bunu hal-hazırda pulsuz çatdırılmayla gəlir evinizə. Bəli, bəli. Sevməli Azın öz səhifəsi var, Instagram səhifəsi. Ondan sonra Azəri Ekspres çatdırılma şirkətidir. Hungry Azın saytında artıq 1-2 günə olacaq. Yəni, oradan da Hungry Azdan da sifariş edə bilərlər. Və Maydom Unərgizdə. Orada. Gəlir bir ifa ilə tez isti-isti. Sevməli deyək mi? Yoxsa... Yox, yox, onu axırında deyərik. Gəlin, indi hər şey yaxşı olacaq. İnşallah bu koronavirustan uzaq olacaq, problemlərdən uzaq olacaq. Mütləq, oxsun Tünzali Ağayeva. Hər şey yaxşı olacaq.
Azərbaycan Respublikasının xalq artisti Tüzəli Ağayeva. Bravo və təşəkkürlər. Bir bəndə də təşəkkürlər. Sponsorlarda məlumata keçid etmək istərdim. Dəyərli dostlarımız, baş sponsorumuz Metak şirkətidir. Metak reklam deyil, sözün düzünü söylüyor. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunmuşdur. Şirkət hər bir məhsuluna olduğu kimi bu məhsula da 50 il zəmanət verir. Metak birləşmələri 100% latundan istehsal olunur. Baku Medical Plaza Sonsuzluq Mərkəzi sponsorlarımızın sırasındadır və evli cütlüklərin, valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma ailələrin bir çoxu müxtəlif tibbi səbəblərlə bu arzuya çata bilmirlər. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Baku Medical Plaza Sonsuzluq Mərkəzi. Rizali Mağazalar Şəbəkəsinə təşəkkürlər. Yeni yaz, yay 2020. Kişi və qadın ayaqqabı kolleksiyası artıq satışdadır. Rizali mağazalarında zərif və incə zövqlü xanımlar üçün yüksək keyfiyyətli təbii dəridən ayaqqabılar və çantalar və bəylər üçün ilan dərisindən, timsah dərisindən, dəvə quşundan, maral dərilərindən təbii ki, bu cər ayaqqabılar Rizali adı altında satışa çıxarılır. Angelor spreylərinə təşəkkürlər. Bütün virus infeksiyalar boğazdan keçirək orqanizmə daxil olur və Angelor spreyi gün ərzində bir neçə dəfə istifadə etmək yetərlidir. Apteklərdə sizə oxşar adlarda digər vasitələr də təklif olunsa da, Dr. Müller Pharma logosu olan Angelor spreylərindən alın. Angelor boğaz ağrıda ağrısını ümumiyyətlə kökündən kəsər. Evralüksdə bahar kampaniyası davam edir. Siz heç yerə çıxmadan yalnız evdə oturaraq internet saytımızdan evralüks.azərbaycan rəsmi Instagram səhifəsindən Evralüks, LG, Samsung, Bergamo brendlərini, məşə texnikalarını, elektronika məhsullarını 40%-ə qədər endirimli qiymətlərlə ala bilərsiniz. Evdə qalın, selfie çəkin, hədiyə qazanın. Və marka üzü olun. Bu kampaniya Belita Vitix şirkətli tərəfindən başlanılmışdır. Belita şirkətinin BB Photoshop effekti üz kremləri 16 yaş üzəri bütün xanımlar bu kampaniyada iştirak etməyə dəvət edirik. BB üz kremləri marka üzü olmaq və Belita şirkətinin hədiyələr qazanmaq üçün yalnız bir şey lazımdır. O da evdə qalaraq selfie çəkib Belita Vitix-ə təbii ki, Instagram səhifəsinə göndərməkdir. BB Photoshop effekti, üz dəri kremi bütün dəri tipləri üçün keçərlidir. Təşəkkürümüzü bildirək Best Beef ədəd məhsullarına. Keyfiyyətli kalbasalar, səslər, ocaq səsləri və Doktorskaya kalbasa və bundan başqa Moskovskaya kalbasalar ən gözəli elə Best Beef-indir. Bütün marketlərdə satışdadır və ala bilərsiniz, nuş olsun. Təşəkkürlər Saloğlu şirkətinə. Sağlığını düşünən evdə qal, evdə qalsanız da rahatlığınızdan qalmayın. Yüksək keyfiyyəti ilə, rahat mebelləri ilə seçilən Saloğlu mebel sizi sağlamlığınızı və rahatlığınızı düşünərək onlayn satışa başlamışdır. İstədiyiniz mebelləri evdən çıxmadan saloğlu.com saytından seçirsiniz. Və biz anında sizə çatdırırıq. Saloğlu mebel bölgələrdə eksklusiv dealer mağazası kimi fəaliyyət göstərmək istəyən iş adamları arasında seçim etməkdədir. Təşəkkürümüzü bildirək Berlin Alma məhsullarına. Hörmətli tamaşaçılar, növbəti mağazamızla tanış etmək istəyirəm. Berlinin təbii ki, sahil metrosunun çıxışında yerləşir. Gəlmişəm yeniliklərlə sizi tanış etməyə. Artıq 2-yücü toz almağa ehtiyac yoxdur. Ağ və rəngli paltarlar üçün universal yücü toz var. Məşhur omega 3, 6, 9 balıq yağı. Qanda xolesterol səviyyəsini normal səviyyədə saxlayır, yaddaşı zehni gücləndirir. Təşəkkürümüzü sonuncu sponsorumuza bildirək final yağlarına. Final yağlarından ürəkli ol, ürəklə al. Tirajlı stimullaşdırıcı Latreya ilə 2020 ədəd uduşdan biri sən ola bilər. Latreyada onlarla televizor, soyuducu, notebook, mobil telefon, paltar yuyan və bir çox uduşlar oynanılacaq. 2 litrlik final qarğıdalı və günəbaxan yağlarının qapaqlarından çıxan 5 simvollu şifrəni yazıb 6625-ə SMS-lə göndərin və anında 3 dəqiqə danışıq dəqiqəsi, bundan əlavə hər həftə oynanılacaq uduş tirajında iştirak haqqı qazanın. Uduşlar göndərilmiş 5 rəqəmli şifrələr əsasında avtomatik olaraq təsadüfi seçim nəticəsində oynanılacaq. Və qaliblər ürəkli ol, ürəkli al .az saytında hər həftə yayımlanacaq. Latreya müddəti 16 mart, 16 may tarixlərini əhatə edir. Şifrəli qapaqları özünüzdə saxlayın. Ətraflı məlumatı 3W, ürəkli ol, ürəklə al .az saytına daxil olaraq əldə edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza, bizə təbii ki, havadarlıq etdiklərinə görə. Gəlmişin gözəl
reklam oxuyanı tanınmış aparıcı Zaur Kemal idi. Zaur, tamaşaçılarımıza çatdırım ki, 5-də 5-dən sonra Azərbaycanda və dünyada baş verən xəbərləri bizim gözəl xanım yadigarlı bizə təqdim edəcək Xəzər xəbəri qaçırmayın. Axşamınız xeyir, axşamınız xeyir deyək. Axşam, xanım, siz efirdəsiniz, axşamınız xeyir. Xanımın səsi niyə gəlmədi? Axşamınız xeyirli olsun. Eşidirsiniz məni? Eşidirik, eşidirik. Hər birinizi salamlayıram. Mənim üçün çox təəccüblü oldu. Tünzalə xanım sözü mənə ötürdü. Minnətdarlığımı bildirirəm sizə və keçid alıram anonslarımıza. Hörmətli tamaşaçılar, 15 dəqiqədən sonra Xəzər xəbərdə görüb biləcəksiniz ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə Türk Şurasının video konferans vasitəsilə fövqəladə zirvə görüşü keçirilib. Görüş koronavirus pandemiyası ilə mübarizə mövzusuna həsr olunub. Azərbaycanda koronavirusa yoluxanlar arasında 6 yaşlı uşaq da var. Bu xəstəliyin simptomları uşaqlarda necə olur və onları bu virusdan qorumağın yolları nələrdir? Təfərrüatlar Xəzər xəbərdə. Bugün Azərbaycanda 58 nəfər koronavirusdan müalicə olunaraq sağalıb və evə buraxılıb. Daha 65 nəfərdə koronavirus aşkarlanıb, bir nəfər bu xəstəlikdən vəfat edib. Maskaların qiyməti 30 qəpikdən baha olmamalıdır, bunun üçün dövlət idxalçılara subsidiya ayırır. OPEC üzv və qeyri-üzv ölkələri nazirlərinin videokonferans formatında 9-cu iclası keçirilib, Azərbaycan neft hasilatının azaldılması ilə bağlı öhdəliklər götürüb. Dövlət qurumunun adından saxta vəsiqə düzəldib, karantin rejimində sərbəst gəzmək istəyən şəxs tutulub, saatın tamamında Xəzər xəbərdə bu və digər xəbərlər barədə təfərrüatlı məlumat əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, odur ki, kanalı dəyişməyib, bizimlə qalın. Zaur, söz səndədir, buyur. Yox, Tünzalə xanımdadır söz. Xanım, sənə təşəkkür edirik. Tünzalə xanımdadır söz, daha doğrusu. Çox təşəkkür edirik, xanım, mütləq izləyəcək. Bizim hamımıza bu məsələlər çox narahatlıq, maraqlıdır. Və Zaur da artıq verilişdən yorulanda, mən arada bir onu əvəz edirik. Qızın gəlirik, nə qaldı? Gələcək inşallah qutaracaq. O da aparıcı olmaq istəyir Tünzalə xanımın qızı. Amma hal-hazırda, haradadır? İstanbul'da. Evde online dersler alır İstanbul'da. İstanbul'da. Bəli, İnşallah bəli, onu da aparıcı kim göreceksiniz. Daha bir 5'te 5 programının sonuna gelip çatdıq dostlar. Ne kadar vaxt kalır? Gelsin Eyüp Məlim son doxusun. Papuqay oxusun. Buyurun Eyüp Bey. Görüşmek ümidiyle haftanın birinci günü yeni iş haftasına kadar. Deyil onda salamat kalın. Biraz tez... Can oldu, bal oldu, fala baka
Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.